Neçe gün evvel Gəncənin bu beşikdə yatan günahsız uşaqları səhərə gözlərini açmadı. Bu beşiyi düzəldən atalarımızın arzuları yarımçıq qaldı. Bu beşiyi yelləyən analarımızın laylay deyən dili qurudu. Gəncənin bu beşikdə böyüyən böyüklərinin özü belə erməni terrorunun qurbanı oldu. Amma biz mərdik. Biz qorxmazlıq nə edirlərsə etsinlər, bizi yolumuzdan heç kim və heç nə döndərə bilməz. Biz qələbəyə doğru addımlayırıq, biz qələbəyə doğru gedirik. Öz tarixi, əzəli, dədəbimizin, babamızın torpaqlarına gedirik. Vaxt gələcək və elə bu beşiklərdəcə bizim azərbaycanlılarımız böyüyəcək. Onlar torpağının qədrini, qiymətini hər zaman biləcək.